İlham Əliyev, fəxr eləyə bilərsən. Bax, bura Almaniyanın Bonn şəhəridir. İdərgin saldığın insanlardır, azərbaycanlılardır, mühacirlərdir, qaçqınlardır. Sənin zülmünün üzbatından qaçıb gəliblər Avropaya. Çünki sən Azərbaycanda bir avtoritar rejim idarə edirsən. Sən, sənin arvadın, quldur məmurların, başqa sən hakimlərin, nazirlər, məmurlar ancaq siz yeməlisiniz. Ancaq sənin övladların yeməlidir. Bəs biz? Didərgin saldığın yüz minlərlə Avropaya, Rusiyaya, Dubaya, Türkiyəyə, fabriklərdə, qaçqın düşərgələrində yaşayan azərbaycanlılar, bir gün bunlara görə cavab verəcəksən. Sən və sənin ailən və biz sənin axırına çıxacağıq. Sən Azərbaycanda insanları həbs edə bilərsən, günahsız insanları şərləyirsən. Qubadibad oğlunu özünə rəqib bildiyin üçün, qorxduğun üçün həbs etmisən. Başqa insanları da ciblərinə narkotik salıb şərləyirsən. Dindarları narkobaranlıqda ittiham eləyirsən. Günahsız insanları xuliqanlıqda ittiham eləyirsən. Ən böyük xuliqan, ən böyük cinayətkar, ən böyük narkobaran, ən böyük alüdəçi sən özünsən, sənin ailəndir. Sənin öz vətəndaşın acından ölür. Acından ölür. Ermənistana sən tırlarla yemək göndərsən. Türkiyədə evlər tiksən. Camaat acından ölür. Yaşamaya evi yoxdur. Oğurluq baş alıb gedir. Günü gündən iş açmaqdan sən turmaların sayını çoxaldırsan. Qubadibadoğlunu şərrətdirərək həbs etdirmişdir. Buradan İlham Əliyevə səslənirəm ki, geç, biraz gecə tezi var. Nə yaxşı ki, öz xoşuna istifa ver, ged. Biz sənə istifa tələb edirik. Sənin qudurmuş məmurların öz başınalığı, sənin orada yaratdığın şərait xalqı artıq bezdirib. Nefqaz qızıl ölkəsində xalqımız çox heç acınacaqlı vəziyyətdə yaşayır. Müharibə olduqda kasıb ailələrin uşaqlarını aparsan, heç bir məmurların uşaqları gedib iştirak eləmir. Amma ölkənin sərvətini yeməyə gəldikdə isə sizlər onu bölüşdürür. Mən buradan bir daha Qubadibadoğlu bəy başda olmaqla bütün şərlənərək, haqsız yerə şərlənərək həbs olunan məhbuslara azadlıq tələb edirəm. Diktator İlham Əliyevə də istifa tələb edirəm. Mən deyirəm sənə, yığışdır o qoçularımı da özün rədd ol. Sən Azərbaycanı tərk etməlisən, rədd olmalısan. Sən özün qançıransan, əllərin qana batıb, hələ də bizi də öldürtdürmək istəyirsən. Rədd olub getməlisən, Azərbaycanı tərk elə. Başda Qubadibadoğlu olmaqla bütün siyasi məhbuslara azadlıq tələb edirik. Rədd olsun oğru hakimiyyət, rədd olsun şərəfsiz İlham Əliyev. Qoy elə belə də səsim yaysın. Bütün görsünlər ki, İlham Əliyev kimdir? Azərbaycan xalqına qan utdurur bu insan. Xalq da susur buna, səsini çıxarmır. Niyə? Çıxın meydanlarda haqqımızı tələb edin. Bu oğru hakimiyyət milyardları daşıyıb afşor ölkələrdə dağıdırlar. Tək onlara məxsusdur bura bəyan. Bütün Azərbaycan xalqına məxsusdur. Rədd olsun. Mən Münxəndə ayın 18-ci çıxdım onun qabağına. Maşında oturmuşdum, sənə dedim. Sənə sözlüyüm, nə lazımdır dedim. Sənin axranların üstümüzə hücum etdilər deyənə. Polislər qoymadılar. Yoxsa mən sənə çox sözlər deyəcəkdim hələ orada. Rədd ol Azərbaycanı tərk elə. Məncə İlham Əliyev özünün törətdiyi, özünün polislərin elədiyi o pislikləri, çirkin işləri fikirləşir ki, yəqin günəş örətdir. Alim də bu işlərlə məşğul ola bilər, amma yanılır. Qubadibadoğlu siyasi düşüncələrinin qurbanıdır. Biz İlham Əliyevdən Adət Partiyasının sədri Profesör Qubadibadoğlunu qeyri-şərtsiz azad etməsini tələb edirik. Qubadibadoğluya azadlıq tələb edirik. Qubadibadoğluya azadlıq tələb edirik. Hey, hey, Qubadibadoğlu! Hey, hey, Qubadibadoğlu! Hey, hey, polis rezervatının Azərbaycan! Aliyeviz diktator! Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.